Lənkəran rayon polis şöbəsində rayon məhkəməsinin qərarına əsasən müsadirə olunmuş narkotik vasitələrin məhv etmə kampaniyası keçirilib. Bugün Lənkəran şəhər rayon polis şöbəsində Lənkəran şəhər icra hakimiyyəti yanında yaradılmış xüsusi komissiyanın iştirakı ilə məhkəmə hökmləri əsasında verilmiş 79 icra sənədi üzrə külli miqdar hesab edilməyən narkotik vasitələrin yandırılması prosesi həyata keçirildi. Lənkəran şəhər icra hakimiyyəti yanında yaradılmış komissiya üzvlərinin iştirakı ilə Lənkəran icra şöbəsinin icraatında olan 79 icra sənədi üzrə müxtəlif çəkidə 5 növdə narkotik vasitə yandırılaraq məhv edilib. Yandırılma prosesi zamanı əsasən rayon məhkəməsinin cari il ərzindəki icra qərarlarına əsasən müsadirə olunmuş narkotik maddələr dövriyyədən çıxarılıb. Tədbirdə rayonun hüquq mühafizə orqanlarının nümayəndələri və kütləvi informasiya vasitələrinin əməkdaşları da iştirak ediblər. Xədicə Səxavət qızı, Rəhman Məlikov, Dünya TV.